Əziz valideynlər, əziz atalar, analar, gənc övladlarımızı yeni növ dostlardan qoruyaq. Günümüzdə yeni növ dostlar və tanışlar vardır ki, hansı ki onlar bunun əvvəlki dostlar kimi deyirlər. Günümüzdə yeni çıxan dostlar və tanışlar insana əvvəlki dostlardan daha sürətli təsir edirlər. Çünki əvvəlki dostlarla və tanışlarla bir rəyə gəlmək yalnız müəyyən günlərdə bayram, toy, əqiq, ziyafətlərdə, kimsə xəstə olanda və ya hüzür düşəndə mümkün olurdusa, indiki dostlar isə hər zaman insanın, övladlarımızın yanındadırlar. Yəni, yatanda, duranda, yemək yiyəndə, yol gedəndə, yuyunanda, dərs hazırlayanda, yemək bişirəndə və s. Hər zaman övladlarımızın yanındadırlar. Söhbət sosial şəbəkələrdə qazanmış dost və tanışlardan gedir. İnternet saytları, WhatsApp, Telegram, Instagram və digər sosial şəbəkə dostları. Uşaqların hər zaman əllərində telefon olması bu cür sosial şəbəkələrə qoşulmaq üçün böyük bir səbəbdir. Əgər valideyn mütəmadi olaraq uşağına nəzarət etməzsə, onun telefonuna baxış keçirməzsə, onu nəzarət etməyə tənbəllik edərsə, bu zaman həmən o sosial şəbəkələrdəki dost və tanışların o uşağa olan təsir çox sürətli olacaqdır. Həm din cəhətdən, həm əxlaqi cəhətdən, həm tərbiyəvi cəhətdən, həm psixoloji, həm fikir formalaşması cəhətindən çox sürətli təsir edirlər. Nə qədər gənc qız və oğlan bu sosial şəbəkələr səbəbiylə şantaj edilmiş, bəziləri özlərinə intihar edərək dünyalarını dəyişmiş və yaxud da ki, haqq yoldan azmışlardır. İş o yerə gəlib çatmışdır ki, sosial şəbəkələr vasitəsilə böyük günahlar edilmiş və nə qədər bədbəxtliklər baş vermiş, bundan sonra da nəril olacağını yalnız Allah bilir. Hamımız bilirik ki, bu sosial şəbəkələr vasitəsilə nə qədər xeyirlər əldə etmək olar. Amma bu baxımdan valideynlərin müəssisiyyət daha çoxdur. Ötümadə olan uşaqların əllərində olan telefonlara ciddi nəzarət edin. Deməyin ki, mən öz övladıma inanıram. O belə şeylə etməz. Elə ən böyük problem də budur. Etibar etmək və yoxlamamaq. Etibar yoxlamağa heç vaxtı mani deyildir. Hətta uşaqların sosial şəbəkələrdə oynadıqları bir çox oyunlar vardır ki, bütpərəstliyi və başqa dinləri, başqa mədəniyyətləri biz övladlarımıza təbliğ edir. İnsanlara İslamı terörist dini kimi göstərir. Bütün bunlar insana zehni olaraq təsir edir və gələcəkdə başqa fikir və əqidə formalaşdırır. Günümüzdə ateist və deizmin çoxalmasının səbəbi də məhz sosial şəbəkələrdir. Gənclərin və böyüklərin bu xarab əqidə və fikirlərə düşməsinə səbəb də yenə sosial şəbəkələr oradakı dostlardır. Dini məsələlərdə qarşısına keçənə qulaq asmaq, onu sevmək və sonunda da onun haqq yoldan azmasına aparıb çıxaracaqdır. Nə qədər evli qadın və kişilər bu sosial şəbəkələr vasitəsilə özlərinin və başqalarının ailənin dağılmasına səbəb olmuşlar. Evli qadın başqa bir kişiyə qoşub qaçmış və digər haramlar edilmişdir. Hörmətli valideynlər, hörmətli möminlər, hörmətli bacılar və qardaşlar, sosial şəbəkələrin ciddi təhlükə mənbəyi olduğunu bildiyimiz halda övladlarımızı qorumuruqsa, onlar nəzarət etmiriksə, unutmayaq ki, əgər vaxtın qarşısını ala bilmiriksə, sonra çox peşmançılıq ola bilər. Bu zaman sonraki peşmançılıq da fayda verməz. Çalışaq, övladlarımız üzərində məsuliyyətimizi daşıyaq, məsuliyyətli olaq. Çünki biz bu barədə qiyamət günü Allah qarşısında sorumlu olacağıq. Və onu da sonunda qeyd etmək istəyərdim ki, hörmətli valideynlər, atalar, analar, biz özümüz bu sosial şəbəkələrdə elə şəkildə bu şəbəkədən istifadə etməliyik ki, övladlarımızın gözü qarşısında bunu istifadə etməyə çalışmalıyıq. Xeyirli şəbəkələrə, xeyirli saytlara,
xeyirli, faydalı hər hansı videoya baxmalıyıq. Əgər ata öz oğlunun gözü qarşısında musiqi dinləyirsə və yaxud da hər hansı bir kinoya, videoya açıq-saçıq hər hansı bir videoya baxırsa, kinoya baxırsa, kino izləyirsə, ana da yenə belə dizilərə baxırsa, teleseriallərə baxırsa, vaxtın keçirdiyi dizisini internet üzərindən Wi-Fi-da, YouTube-da izləyirsə qızın gözü önündə, təbii ki, belə ata-ananın övladlarına hər hansı bir şəkildə qadağa qoyması, məhdud qoyması əbəs olur, absurd olur. Ona görə böyük bir pedagogun sözüdür. Övlad tərbiyəsi yoxdur, valideyn tərbiyəsi vardır. Əl valideynlər özləri girib çıxdıqları saytlara, şəbəkələrə mütləq diqqət etməlidirlər övladlarının yanında. Hətta açıqdan aşkardan baxmalıdır saytlara girib çıxdıqlarını görməlidir valideyn. Övladlar da evdə oturduğu zaman, daha çox evə girimiz zaman telefonlarımızı bir kənara qoyaq. Təbii ki, bunu hamımız edə bilmirik. Və çalışaq ki, ailəmizdən, uşağımızdan vaxt keçirək, onlara hər hansı bir xeyirli, faydalı bir şeylə öyrətməyə çalışaq. Yəni, biz ailəmizdən sorumluyuq. Birinci özümüzdən, çünki Allah Quranda buyurur, Təhrim surəsində buyurur, ey iman gətirənlər, özünüzü və ailənizi atəşdən qoruyun. Birinci özümüz diqqət eləməli, sonra ailəmizi diqqət etməyə çağırmalıyıq. Allah bizə yardım eləsin. Amin.